Ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illiyi Qardaş Türkiyədə müxtəlif tədbirlərlə qeyd edilir. Növbəti belə tədbir qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyi tərəfindən Ankarada təşkil edilib. Agentliyin icraçı direktoru Aygün Əliyeva, Türkiyə prezidentinin baş müşaviri Mücahid Küçük Yılmaz və iki ölkənin dövlət nümayəndələri, qeyri-hökumət təşkilatlarının rəhbərləri, tanınmış elm adamları Ulu Öndər Heydər Əliyevin Azərbaycan tarixindəki müstəsna rolundan danışıblar. Dahi şəxsiyyətin Azərbaycanda dövlət quruculuğu və digər sahələrdəki misilsiz xidmətləri, Türkiyə ilə qardaşlıq münasibətlərinin inkişafına verdiyi töhfələr qeyd edilib. Bildirilib ki, Heydər Əliyevin Azərbaycan-Türkiyə münasibətləri üçün müəyyən etdiyi strateji xətt bugün uğurla davam etdirilir. Tədbir maraqlı konsert proqramı ilə davam edib. Bugün de iki büyük lider, güçlü lider, Cumhurbaşkanımız Recep Tayyip Erdoğan ve Azerbaycan Cumhurbaşkanı İlham Aliyev bu iki milletin birliğine önderlik ediyor. Güçlü liderlik bizim için çok temel bir özellik, çok temel bir hususiyet. Tarihte Türk milletinin başında güçlü liderler olduğu zaman Türk milleti destan yazmıştır. İnşallah biz yine güçlü liderlerimizle bu destanı yazmaya ve kardeşliğimizi, dostluğumuzu perçinlemeye devam edeceğiz Allah'ın izniyle.